Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Azərbaycan Silahlı Qüvvələrinin uğurlu əks-hücum əməliyyatları qarşısında darmadağın olan Ermənistan ordusunda canlı qüvvə çatışmazlığı hər ötən gün sürətlə artmaqdadır. Publika az xəbər verir ki, Azərbaycan ordusunun ötən gün 400 müqaviləli hərbçisi olan taborunu dağıtdığı Ermənistan Silahlı Birləşmələri üçün ölkə miqyasında könüllü dəstələr yaradılır. Dəstələrin yaradılmasına İrəvanın bələdiyyə başçısı Haik Marutyan rəhbərlik edir. Bu barədə bələdiyyə sədrinin mətbuat katibi Hakyub Karapetyan özünün Facebook səhifəsində yazıb. Hatırladaq ki, Başnazir Nikol Paşinyan yerli hakimiyyət orqanlarına könüllülərdən ibarət dəstələr təşkil etmək təlimatı verib. Bu çərçivədə Lori, Tavuş və Araqatsot bölgələri ilə yanaşı, paytaxtda da dəstələr yaradılmağa başlanıb.